Son illər enerji sahəsində həyata keçirilən məqsədyönlü islahatlardan sonra Azərbaycan dünyaya enerji ixrac edən ölkəyə çevrilib. Ölkəmiz enerji sahəsində mühüm layihələrin əsas aktorlarındandır. Müasir dövrün tələbi isə artıq yaşıl enerjidir. Bu sahədə böyük resursları olan Azərbaycan hər kəs üçün etibarlı tərəfdaşdır. Əbu Dabi Dayanıqlılıq Həftəsinin açılış mərasimində yalnız Azərbaycan və Koreya Respublikalarının prezidentlərinin fəxri qonaq qismində çıxış etməsi bunun bariz nümunəsidir. Quruda 27 gigavatlıq külək və günək enerjisi, 2020-ci ildə vətən müharibəsi zamanı azad edilmiş ərazilərdə 10 gigavatlıq külək və günək enerjisi, həmçinin Xəzər dənizinin Azərbaycan sektorunda 157 gigavatlıq külək enerjisi imkanları mövcuddur. 200 gigavata yaxın potensial var. Əlbəttə ki, bizə kifayət qədər ixrac marşrutları lazımdır. Təbii ki, biz bütün həmin layihələri mərhələli şəkildə icra edirik. Azərbaycanda xarici investorlar üçün yaradılan əlverişli şərait dünyanın aparıcı enerji şirkətlərinin də diqqətindən yayınmır. Bunun nəticəsidir ki, son illər Britaniya, Avropa və Ərəb dövlətlərinin ölkəmizdə alternativ enerji sahəsinə sərmayələri artmaqdadır. Ölkədə yaranmış münbit investisiya şəraitində xüsusi qeyd eləmək istəyirəm və bir daha xüsusi ilə qeyd eləmək istəyirəm ki, biz Azərbaycan dövləti bərpa olunan enerji mənbələrinin istifadə sahəsini əsasən investisiyalar hesabına həyata keçirdir. Biz ora dövlət vəsaitləri cəlb eləmirik. Bu da həmin sahədə yaranmış münbit şəraiti göstərir, investorların ora marağını göstərir və bu sahədə gələcək böyük qələbələrimiz barədə belə deyək, müjdəçidir. Azərbaycanda Birləşmiş Ərəb Əmirliklərinin Masdar, Səudi Ərəbistanının Aqua Power və Britaniyanın BP şirkətlərinin alternativ enerji sektoruna yatırdığı sərmayələr əsasında bərpa olunan enerji müəssisələri tikilir. Azərbaycan Avropa enerji təhlükəsizliyinə neft-qazla yanaşı həm də yaşıl enerji ilə töhfə verəcək. Həyata keçirilən layihələr nəticəsində 700 megavatdan çox yaşıl enerji ixrac olunacaq. İxraz isə Qara dənizin altından çəkilən kabellər vasitəsilə həyata keçiriləcək. Beləcə Azərbaycan daha bir beynəlxalq layihənin əsas icra edici dövlətlərindən biri olacaq. Sabri Qulalov, Elvin Rəhimli, Zahir Hüseynov, ATV Xəbər.